الله أعبد مخلصا له ديني. Ürəyin özünə hörmət etmək şərən vacibdir. Peyğəmbər sallallahu aleyhi və səlləm Həsən hədisdə buyurur ki, çörəyə hörmət edin. Çörəyə hörmət edin. Yəni nə? Yəni, məsələn, çörəyi yerə tullamaq olmaz. Çörəyi başqa zibillər kimi eyni qaba atmaq olmaz. Məsələn, çörəyi, quru bir çörəyi və ya təzə bir çörəyi fərq etməz. Daş əvəzi kiminsə üzərinə atmaq olmaz, arxasınca atmaq olmaz. Çörəyini kimisə vurmaq olmaz. Niyə? Bu, çörəyə hörmətsizlikdir. Deməli, çörəyə hörmət etmək şəriətin tələbidir ya yox? Tələbidir. Amma bunda da həd var. Görürsən, kimsə yerə düşən çörəyi götürür, öpür alnına qoyur. Artıq həddi aşdı. Çörəyə hörmətdə həddi aşdı. Və kimsə çörəyi gətirir, ona əl basır. Çörəyə hörmətdə həddi aşdı. Kimsə, məsələn, çörəyə and içir. Kimisə çörəyin altından keçirir. Şimdi bidətlər, münkərlər artıq həddi aşdı. Adi çörəyə hörmətdə həddi aşdı.